2020-ci il ölkənin maliyyə və bank sektoru üçün qlobal şoklardan yayınma, makroiqtisadi stabillik, yenidən qurma və iqtisadi yüksəlişə dəstək siyasəti ili kimi yadda qaldı. Bunu İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktoru Vüsal Qasımlı 2020-ci ilin iqtisadi yekunları barədə danışarkən deyib. O bildirib ki, pandemiyanın təsiri ilə cari ilin birinci yarısında bank sektorunda müşahidə olunan dalğalanmalar cari ilin ikinci yarım ilin nə itibarən stabilləşib. Kredi portfeli, bank sisteminin cəmi aktivləri, xalis mənfəəti və kapitalı negatif dalandan əsasən kənarlaşmışdır. Bank sektorunun aktivləri cari ilin sonuna doğru davamlı olaraq sabitlik və artım meyilləri göstərmiş. 2020-ci ilin 11 ayının nəticələrinə əsasən 30,7 milyard manata çatmışdır. Digər tərəfdən bankların əməliyyat mənfəəti üzrə davamlı müsbət dinamika müşahidə olunmuşdur. Regulyativ islahatların nəticəsi olaraq kredit portfellərinin keyfiyyət əmsalları yaxşılaşmışdır. Ən mühüm göstəricilərdən biri hesab olunan qeyri-işlək kreditlərinin ümumi həcmi 922 milyon dollar, daha doğrusu manat olmuşdur və ümumi portfeldə xüsusi çəkisi 6,3% azalmışdır. Bu da ötən ilin eyni dövrlə müqayisədə 3% azdır. Vüsal Qasımlı qeyd edib ki, sektorun stabilliyi baxımından xüsusi əhəmiyyətə malik məsələlərdən biri də uzunmüddətli kreditləşmə meyillərinin yaranması olub. Sektorun stabilliyi baxımından xüsusi əhəmiyyətə malik məsələlərdən biri də uzunmüddətli kreditləşmənin ümumi portfeldə xüsusi çəkisi ötən ilin müvafiq dövrü ilə müqayisədə 3% artması olmuşdur. Cari ilin analizləri onu göstərir ki, 4 bankın sistemdən kənarlaşdırılmasının əmanət və depozitlərdəki azalmaya təsirləri artıq stabilləşmə meyilləri ilə müşahidə olunmaqdadır. Depozitlərin keyfiyyət göstəriciləri üzrə tendensiyalar pozitiv dinamika ilə yaxşılaşmışdır. Belə ki, ötən il müşahidə olunmaqda olan əmanətlərin və kredit portfellərinin dedollarizasiyası prosesi cari ildə də davam edib, il ərzində depozitlərin tərkibində manatın xüsusi çəkisi artıq 42%-ə çatıb ki, bu da son 5 ildə müşahidə olunan ən yüksək göstəricidir və milli valyutanın dayanıqlığına olan etimadın artmasına göstərilən ən yaxşı indikator hesab oluna bilər. Vüsal Qasımlı bu il Azərbaycanda məcmu dövlət borcunun ümumdaxili məhsula nisbətinin dünya üzrə orta göstəricidən təxminən 4 dəfə az olduğunu deyib. Onun sözlərinə görə Avropa Yenidən Qurma və İnkişaf Bankının sorğularına əsasən orta gəlirli ölkələrin 30%-i, aşağı gəlirli ölkələrin isə 50%-ində borc böhranı proqnozlaşdırılır. Azərbaycan qarşılaşdığı xarici şoklarla mübarizədə xarici deyil, öz resurslarına əsaslanmaqla borc dayanıqlığını qoruya bilmişdir. 2020-ci ildə dövlət büdcəsinin azalan gəlirləri və artan xərclərinin tarazlaşdırılması üçün fiskal təzadan istifadə etməklə büdcə dürüstləşdirilməsi çərçivəsində 2,3 milyard manatlıq əlavə maliyyə təminatı yaradılmışdır. Büdcə qaydasının tətbiqini müvəqqəti dayandırmaqla 2020-ci ildə yumşaq kontrtisiklik büdcə siyasətinin həyata keçirilməsi böhranla mübarizədə effektiv olmuşdur. 2020-ci ildə pul təklifinin artması və uçot dərəcəsinin azaldılması fonunda monetar siyasətin yumşaldılması fiskal genişlənmə siyasəti ilə əlaqələndirilmişdir. Beləliklə, fiskal və monetar siyasətin əsas hədəfi makroiqtisadi sabitlik və iqtisadi aktivlik arasında optimal balansın qorunması olmuşdur. Ekspert hesab edir ki, pandemiya əleyhinə mobilizasiya olunan 3,5 milyard manatlıq vəsait hesabına iqtisadi geriləmə yumşaldılıb, makroiqtisadi sabitlik qorunub, məşğulluğa dəstək verilib, sahibkarlara kömək olunub, sosial layihələr genişləndirilib, bank kreditləri restrukturizasiya edilib, zəmanət və subsidiyalar verilib.